Salam əziz məktəbli dostlar və mən izləyən valideynlər. Bugün səhifə 35-də olan tapşırıqlar izah edəcəm. Deməli, bugün biz yeni bir fəslə başlayırıq. Fəslimizin adı Vətənimizi sevək. Uşaqlar, siz hansı hərəkətlərinizdə ata-ananızı sevindirirsiniz? Bəli, onların sözlərinə qulaq asmaqla, dərslərinizdən yaxşı qiymət almaqla, onlara kömək etməklə, onları çox sevindirirsiniz. Bəs siz ananıza sevginizi necə bildirirsiniz? Məsələn, biz anamıza sevgimizi onu öpərək, qucaqlayaraq, ona kömək edərək, onun sözünə qulaq asaraq bildiririk. Yəni, bizim sevgimizi göstərmək yollarımız bunlardır. Uşaqlar, bəs sizcə biz niyə ana vətən deyirik? Düşünün, siz ananızdan ayrı qalanda darıxırsınızmı? Bəli, darıxırsınız. Harasa gedəndə və ananız yanınızda olmayanda ananız üçün darıxırsınızmı? Bəli. Məsələn, məktəbdən çıxanda sizi qapıda valideyninizin gözlədiyini görəndə tez qaçırsınız ananızın yanına. Çünki onun üçün darıxmısınız. Biz nə üçün ana vətən deyirik? Ona görə ki, vətən də anamız qədər əzizdir. Məsələn, biz öz ölkəmizdən, yəni ana vətənimizdən ayrı qalsaq, onun üçün darıxarıq. Yəni, deyək, biz Azərbaycandan uzaqdayıq və Azərbaycan üçün darıxarıq. Necə ki, anamızdan uzaqda olanda anamız üçün darıxırıq. Azərbaycandan, yəni ana vətəndən uzaq olanda da Azərbaycan üçün darıxırıq. Deməli, anamızı sevdiyimiz qədər vətənimizi də sevməliyik. İndi isə gəlin biz şeiri oxuyaq və bu şəkillərin köməyi ilə şeirimizin məzmununu izah edək. Uşaqlar, şeir budur, şəkillər isə bunlardır. Bu şəkillər vasitəsilə mən şeirin məzmunu haqqında sizə məlumat verəcəm. Vətənim demək azdır, vətənin olmaq gərək. Vətəni sevmək azdır, o sevə səni gərək. Bəli, bu gözəl şeirin müəllifin Cabir Novruzdur. Bəs yaxşı, uşaqlar nə edirlər? Burada uşaqlar ağac əkirlər. Digər şəkildə isə uşaqlar yerdə olan zibilləri yığırlar. Uşaqlar, şeirdə nə deyirdi? Vətənim demək azdır. Məsələn, biz deyik ki, mənim vətənim Azərbaycandır. Bəs biz Azərbaycan üçün nəsə edirikmi? Nə edə bilərik? Onun təbiətini təmiz saxlamaqla, necə təmiz saxlamaqla? Ağac əkməklə, ətraf aləmdən zibilləri yığmaqla və ya yerə heç bir zibil atmamaqla vətənimizi qoruya bilərik. Və bu bizim nəyimizdir? Vətənimizə olan sevgimizdir. Deməli, vətən də bizi necə sevə bilər? Əgər onu qorusaq, şeirdə nə deyir? Deyir ki, sənin vətəni sevməyin azdır. Gərək buna əməl eləyəsən. Və gərək elə əməllər edəsən ki, vətən də səni sevə. Sən ağaçları qırsan, ətraf aləmi çirklənirsən. Səncə vətən səni sevə bilərmi? Sevə bilməz. Çünki sən onun təbiətini, ətraf aləmini körləyirsən. Ona görə də vətəni sevmək üçün ətraf aləmi təmiz saxlamalıyıq, ağac əkməliyik. İndi isə gəlin, tapşırıq B-yə baxaq. Burada deyir ki, vətənə sevgimizi bildirmək üçün nə etməliyik? Məsələn, mən müəlliməm, vətənə olan sevgimi necə bildirə bilərəm? Vətənim üçün savadlı övladlar, şagirdlər yetişdirməklə. Məsələn, mən o zaman xoşbəxt olaram ki, mənim dərs dediyim şagirdlər və ya məni izləyən buradakı uşaqlar gələcəkdə çox gözəl yerlərə gəlib çıxsınlar, savadlı şəxslər olsunlar və bu məni sevindirər və sizin savadlı olmağınız vətənimiz üçün də çox böyük bir addım olar. Çünki vətənin savadlı övladlara, savadlı gənclərə ehtiyacı var və vətənin də gələcəyi, Azərbaycanın da gələcəyi siz övladlarsınız, siz şagirdlərsiniz. İndi isə tapşırıq C-yə baxaq. Burada mətn verilib, mətni oxuyacaq və tanış olmayan sözləri dəftərimizə yazacaq. Qeyd edin, yəni yazın deməkdir. Mətnimizin adı Zöhrənin qələbəsi. Deməli, Zöhrə bu qızdır. İndi gəlin görək. Zöhrə nəyin qələbəsini əldə edib? Gimnastika üzrə beynəlxalq yarış keçirilirdi. Nə üzrə idi uşaqlar yarış? Gimnastika üzrə idi. Bura dünyanın müxtəlif ölkələrindən gimnastlar gəlmişdilər. Azərbaycanın Zöhrə adlı bir qız təmsil edirdi.
Bəli, görürsünüz, bu qızın adı Zöhrədir və o gimnastika üzrə Azərbaycanı təmsil edir. Yarışın başlamasına az qalırdı. Zöhrə çox həyəcanlı idi. Uşaqlar, Zöhrə niyə həyəcanlı idi? Bəli, yarışın başlamasına az qalırdığı üçün o həyəcanlı idi. Məşqçisi, valideynləri, çoxlu sayda azarkeşləri onu qələbəyə ruhlandırırdılar. Uşaqlar, azarkeşləri nədir? Yəni, onu sevən insanlar. Biz səninləyik, Zöhrə. Bugün burada Azərbaycan himni səsləndir. Uşaqlar, deməli, onun valideynləri, məşqçiləri, azarkeşləri nə deyirdi? Deyirdilər ki, biz səninləyik, Zöhrə. Sən burada Azərbaycan himni səsləndirməsən. Uşaqlar, mən keçin dəfə səhv edəməmsə, bayrağımız haqqında dedim. Zöhrə nə zaman himnimizi səsləndirə bilər? Yarışda birinci yerə layiq görülərsə, yəni qalib olarsa, o Azərbaycan himnini səsləndirəcək. Çünki qalib ölkənin himni səsləndirilir. Birinci yerə hansı ölkə çıxırsa, həmin ölkənin himnini səsləndirəcəklər. Zöhrə əlində tutduğu üç rəngli bayrağı öpdü. Sonra sinəsinə sıxıb dedi, Gözəl bayrağım, səni yüksəyə qaldıracağıma söz verirəm. Bəli, uşaqlar, gəlin, indi biz hələ ki ardını bilmirik, bu mətn üzrə təhlil edək. Mən indi sizə suallar verəcəm və biz oxuduğumuz mətni təhlil edəcəyik, onun haqqında geniş məlumat əldə edəcəyik. Uşaqlar, sizcə yarış hansı idman növü üzrə keçirildi? Biz bilirik ki, yarışlar müxtəlif olur. Gimnastika olur, üzgüçülük olur, futbol olur, rəqs olur və yaxud da ki, yəni müxtəlif idman, daha doğrusu müxtəlif yarışlar keçirilir. İdman növləri üzrə keçirilən yarışlardan biri də gimnastika idi. Gimnastikada bizi kim təmsil edirdi? Zöhrə adlı qız təmsil edirdi. Uşaqlar, yarış harda keçirilirdi? Bu haqda mətndə məlumat var idi. Xeyir, yox idi. Azərbaycanı kim təmsil edirdi? Bəli, Zöhrə təmsil edirdi. Deməli, mətndə bu sualın cavabı var. Uşaqlar, mən biraz əvvəl rəqsində idman növü olduğunu dedim. Yəni, mən onu yarış mənasında dedim. Əlbəttə ki, rəqs idman növünə daxil olmur. İdman növünə daxil olan gimnastikadır, üzgüçülükdür, futboldur. Yəni, bu kimi idman növləri üzrə yarış keçirilə bilər. Azarkeşlər gimnastımıza nə arzu edirdilər? Bəli, onu dəstəkləyənlər, yəni azarkeşləri deyirdilər ki, biz səninləyik, Zöhrə, bugün burada Azərbaycanın himni səsləndir. Deməli, uşaqlar, azarkeşlərinin Zöhrəyə nə arzu etdiyi mətində var idi. Nə üçün beynəlxalq yarışlarda qalib idmançının təmsil etdiyi dövlət bayrağı yüksəyə qaldırılır? Sizcə bu haqdan məlumat varmı? Bu haqda tam məlumat olmazsa, uşaqlar, yəni biz deyə bilərik ki, qalib ölkənin bayrağı yüksəyə qaldırılır və həmin ölkənin himni səsləndirilir. Uşaqlar, beynəlxalq yarışların, beynəlxalq nədir? Yəni, bütün dünya ölkələrinin nümayəndələrinin iştirak etdiyi yarışdır. Məsələn, gimnastika üzrə olan yarışda Azərbaycan da var idi, başqa ölkələr də ola bilər, məsələn, Türkiyə ola bilər, İngiltərə ola bilər. Yəni, bütün ölkələrdən gimnastlar gələ bilər. Ona görə də beynəlxalq yarış deyilər. İndi sizə gəlin, baxaq. Deməli, beynəlxalq yarışların sonunda mükafatlandırma mərasimi keçirilir. Mükafatlandırma, yəni hədiyələr verilir. Birinci yerin sahibinə qızıl, digərlərinə gümüş və bürünc medallar verilir. Qızıl medal qazanan idmançının təmsil etdiyi dövlətin bayrağı qaldırılır, yəni yuxarı qaldırılır, dövlət himni səsləndirilir. Yəni, hansı dövlətin nümayəndəsi gimnastika yarışında qalib gəlsə, həmin dövlətin bayrağı yüksəyə qaldırılacaq, himni isə oxunacaq, səsləndiriləcək. İndi gəlin, baxaq görək. Burada bizə tanış olmayan sözlər hansılar idi? Gimnast nə idi? Gimnast, gimnastika üzrə məşğul olan şəxsdir.
Deməli, əgər gimnastika üzrə hərəkət edən şəxsdirsə, gimnastika nədir? Gimnastika bədənin sağlamlığı üçün edilən hərəkətlərdir. Yəni, müxtəlif hərəkətlər. Bəs yaxşı, beynəlxalq sözünün mənası nədir? Beynəlxalq, yəni ki, uşaqlar, biraz əvvəl deyim, beynəlxalq ümumiyyətlə bütün ölkələr deməkdir. Beynəlxalq yarış dedikdə isə, yəni bütün ölkələrin nümayəndələrinin iştirak etdiyi yarış deməkdir. Yəni beynəlxalq bütün dünya ölkələri deməkdir və həmin ölkələr arasındakı münasibətlər deməkdir. Deməli, biz gimnastika, beynəlxalq sözlərini dəftərimizə yazmalıyıq. Gimnastika, gimnast, beynəlxalq təmsil etmək nə deməkdir? Yəni, Azərbaycanı təmsil edən Azərbaycanı bir növ nümayəndəsi deməkdir. Yəni, bizi təmsil edən Azərbaycan üçün yarışa gedən kim idi? Zöhrə idi. Deməli, təmsil etmək, nümayiş etmək deməkdir. Yəni, Azərbaycan üçün çalışan şəxs Zöhrə idi. Yəni ki, bu yarışda Azərbaycanın təmsil edən nümayəndə deməkdir. Nümayəndə də kimdir? Zöhrə idi ki, o Azərbaycanın nümayəndəsidir və Azərbaycanı təmsil edirdi. Azarkeş sözünün mənasını dediyim, yəni tərəfdar deməkdir, onu dəstəkləyənlər deməkdir. Azarkeşlər, məsələn, bəzən eşitmişsiniz uşaqlarda futbol azarkeşləri, yəni ki, məsəl üçün deyirik ki, Qalatasaray azarkeşləri, Fənərbaxça azarkeşləri, yəni Fənərbaxçanı sevənlər, Qalatasarayı sevənlər, yəni bu şəkildə. Ruhlandırmaq. Ruhlandırmaq nədir? Yəni, nəyəsə həvəsləndirmək. Onu ruhlandırırdılar uşaqlar. Neynirdilər? Zöhrəyə deyirdilər ki, biz sənindəyik. Zöhrə, sən burada himnimizi səsləndirəcəksən, sən qalib gələcəksən. Ona bu cür gözəl sözlər deməklə onu ruhlandırırdılar. Uşaqlar, bəs yaxşı, siz gimnastınızı qələbəyə səsləmək üçün nə deyərdiniz? Məncə, bunu da artıq özünüz tapmalısınız ki, nə deyərdiniz? Onu daha necə ruhlandıra bilərdiniz? İndi isə iş dəftərimizə baxaq. Səhifə 27. Gəlin baxaq. Şəkillər əsasında kiçik hekayə yaz. Açar sözlər var və onlardan istifadə edəcəksiniz. Plakat, zibil, çirkli ərazi təmizləmək. Uşaqlar, 3 cümlə ilə, 4 cümlə ilə yaza bilərsiniz. Yaza bilərsiniz ki, bir A sinifinin şagirdləri plakat hazırladı. Və yaxud da yaza bilərsiniz ki, bir A sinifinin şagirdləri plakat hazırladılar. Yəni, hazırladılar yazmalıyıq, çünki uşaqlar cəm halındadır. Bir A sinifinin şagirdləri plakat hazırladılar. Plakatda yazılırdı, ətrafı zibilləmək olmaz. Çirkli ərazi havanı körlüyür. Ətrafımızı təmiz saxlayaq. Bəli, bu şəkildə kiçik bir hekayə qurub yaza bilərsiniz. Bəlkə də siz daha da yaxşı hekayə qurarsınız uşaqlar. Tapşırıq B-yə baxaq. Şeirdə boşluqlara uyğun sözləri artır. Sözlər hansıdır? Yurdum, bayrağım, Azərbaycan, ucal. Bəli, bu sözləri bu şeirdəki boşluqları yazacaq. Sənə zirvə yaraşır. İgid elimdən güc al. Azərbaycan bayrağı. Başım üstündə ucal. Səni enməyə qoymaz. Ana yurdum. Dayağım, harda qalib oluruq, sən dalğalan. Axırında uşaqlar özü sanlayın. Diqqətinizə görə təşəkkür edirəm.